Bildiğiniz kimi hal-hazırda Q4 dönemindeyik, yəni ilin son rübündeyik və bu rübdə ənənəvi olaraq satışlar çox olur. Üstəlik eBay dropshipping edənlər də bu imkandan faydalanmaq üçün həmin dövrə uyğun olaraq məhsullar paylaşırlar və bu videoda istədim ki, bu mövzuya biraz aydınlıq gətirək və əslində nələri eləməlisiniz ya da nələri eləməməlisiniz onları görək. Elə isə bu tarzda daha faydalı videolar görmək üçün kanala abunə olmağı unutmayın, biz də başlayaq. Bayaq qeyd etdiyim kimi bu dönemdə müxtəlif əlamətlər günlər var, məsələn Halloween kimi, Christmas kimi və s. Ona görə də insanların çoxu sırf bu bayramlara aid olan məhsullar paylaşırlar və yüksək satışlar əldə edirlər. Mən də ChatGPT vasitəsilə bu dönəmə düşən, yəni Q4 dönəmində düşən əlamətlər günlərinin siyahısını çıxardım və onları hal-hazırda ekranda görürsünüz. Screenshot edib saxlaya bilərsiniz ki, irəli dönəmdə məhsul paylaşanda bunları nəzərə alasınız. Burada əsas hadisələrdən biri yeni il bayramıdır təbii ki, bir də Halloween bayramıdır, çünki bu bayrama uyğun olaraq çoxlu kostyumlar, işıqlar və başqa satılası şeylər var. Amma yeni il bayramına uyğun olan məhsullar hardasa noyabrın axırından və dekabrın əvvəllərindən satışa çıxmağa başlayır. Ona görə də hal-hazırda məşhur olan Halloween bayramının məhsullardır. Əgər bu dönəmdə məhsul paylaşırsınızsa, sizə kiçik bir taktikadan bəhs eləmək istəyirəm. Daha doğrusu kiçik yox, yaxşı bir taktikadan bəhs eləmək istəyirəm. Bu şəkildə rəqabətdən biraz daha qaçıb daha çox satışlar əldə edə bilərsiniz. Bildiyiniz kimi Q4 dönəmində dediyimiz bu bayramlar olduğuna görə hər kəs çalışır ki, bu bayramlara uyğun olaraq məhsullar paylaşsın. Yəni məsələn, Halloween bayramı üçün bir araşdırma edəndə elə axtarış sözünə Halloween yazanda müxtəlif çoxlu məhsullar, işıqlar, oyuncaqlar və s. şeylər görmək mümkündür. Bu məhsulların çoxu sponsored listing olub, yəni reklamlı şəkildə listing olurlar və yüksək səviyyəli satıcılar tərəfindən satılırlar ki, onlarla rəqabət etmək çox çətindir. Üstəlik dropshipperlər bu trendə qoşulmaq üçün, yəni bu tərzdə məhsullar satmaq üçün hamısı Halloween bayramına və yaxud dediyim kimi Christmas bayramına uyğun olaraq məhsulları listing eləyirlər və digər nişlər demək olar ki, biraz daha az rəqabət görür. Məsələn, hal-hazırda Halloween məhsulları paylaşıldığına görə biz tutaq ki, ev məhsulları paylaşmaq istəyirik və yaxud mətbəx məhsulları paylaşmaq istəyirik ya da ola bilər ki, bağça, ev heyvanları məhsulları və s. kimi şeylər paylaşmaq istəyirik. Artıq həmin nişdə normalda məhsullar listing edən satıcıların çoxu Halloween bayramı üçün və yaxud Christmas bayramı üçün məhsullar listing edəndə həmin listinglər boş qalmış olur. Yəni həmin nişlər biraz daha az rəqabətə tuş gəlmiş olur. Ona görə də orada satış eləmə ehtimalınız daha çoxdur. Yəni hər kəs Q4-ü gözləyib ora yönəldiyi halda siz tamam fərqli bir yola yönəlsəz, hər kəsdən uzaq, rəqabətdən uzaq, tamamilə rahat bir bazara çıxmış ola bilərsiniz. Ona görə də bu məsləhətimi qeyd almanız lazımdır. Yəni normal olaraq hansı nişdə məhsullar yüklüdürsə, o nişdə də məhsullar davam etməyiniz bir cəhətdən yaxşıdır. Üstəlik əgər listing limitiniz çoxdursa, Halloween-a uyğun və yaxud başqa bayramlara uyğun məhsullar da list edə bilərsiniz, amma onlardan çox digər nişlərdə olan satışlar gələcək. Çünki dediyim kimi, hər kəs Q4-ə yönəldiyinə görə digər sahələr boş qalmış olur. Üstəlik isə bəzi yeniliklərdən bəhs etmək istəyirəm. Daha doğrusu bunlar yenilik deyildi. Son dönəmlərdə eBay-dəki rəqabətin artması ilə bağlı vacib olan şeylərə çevrilmişdi. Çünki artıq əvvəllər məhsulun adını seçəndə və yaxud məhsulun şəkillərini seçəndə listing eləyəndə ümumilikdə heç bir qeyri-adi bir şeyə ehtiyacımız yox idi. Sadəcə bizim rəqibimizdən, yəni eBay-dəki başqa bir satıcıdan kopyalayıb eləyə bilirdik. Amma artıq insanlar həm listingləri ilə, həm qiymətləri ilə, həm şəkilləri ilə önə çıxmağa çalışdığına görə biz də burada fərqli taktikalar eləməliyik ki, insanların qabağına listingimizi çıxara bilək. Bu taktikalardan biri başlıqdır, yəni title dediyimiz başlıq hissəsidir ki, eBay bizə 80 elementlik bir yer verir və bu yeri artıq biz ad olaraq doldurmalıyıq. Təbii ki, ən məntiqli şeylərdən biri bu sahədə, yəni bu məhsul üzrə satışı kim daha çox edirsə, onun adını kopyalayıb yapışdırmaqdır. Amma bəzən həmin şəxslərin özü belə bəzi hallarda uyğun başlıqlardan istifadə edirlər, ona görə də daha az yerlərdə çıxırlar. Sırf buna görə sizə bir Title Builder-dan bəhs etmək istəyirəm. Tamamilə pulsuzdur, ekranda da görürsünüz saytını və həmin sayt vasitəsilə siz eBay daxilində daha çox axtarılan sözləri görüb həmin sözləri öz title-ınızda istifadə edə bilərsiniz. Bu arada həmin sözləri açıqlamada da istifadə etməyiniz məsləhətdir. Necə ki, SEO çalışmaları eləyirik digər platformalarda, eləcə də eBay tərəfində bunu etmək mümkündür. Və sonda bonus olaraq bir şeydən də bəhs eləmək istəyirəm. Artıq bu dönəmdə satışlar çox olacağınıza görə çox şüman ki, siz də çox satışlar əldə edəcəksiniz və ümid edirəm ən azından buna və həmin satışları, yəni sifarişləri göndərəndə təbii ki, sizə tracking kodları dəyişmək lazım olacaq. Biz əvvəllər TrackerBot-dan və TrackerFast-dən istifadə edirdik, amma orada ümumi bir paşet var idi və həmin paşeti alırdıq, daha sonra
həmin paketdən istifadə edirdik. Amma sizə ekranda gördüyünüz saytdan bəhs edəcəm. Bu sayt vasitəsilə daha uyğun paketlər almanız mümkündür. Yəni aylıq sifarişləriniz nə qədərsə ki, təxmini bunu siz bilirsiniz. Həmin sifarişə uyğun olaraq paketləri seçib daha uyğun, daha münasib qiymətə trekker kodlarınızı dəyişə bilərsiniz. Hələ isə bu videoda bu qədər. Ümid edirəm ki, 2024 dövründə bolca satışlar əldə edərsiniz. Digər videolarda görüşmək ümidi ilə sağlıqla qalın.